Məsələn, namizədlərin seçki kampaniyasının maliyyələşməsi məsələsində hansı standartlar tətbiq ediləcək bu dəfə? Burada belədir ki, demək, seçki məcəlləsinin tələbinə görə hər bir namizədin özünün demək hesabı yaradılmalıdır və yaxud da deyim sənədlərdən biri də elə həmin olduğu bank sənədi təqdim etməlidir. Bankda hesab olmalıdır və o hesabda olan maliyyə ilə bağlı seçki məcəlləsinin tələbinə uyğun olaraq demək vaxtaşırı məlumat verməlidir. O seçki hesabında orada demək olan maliyyənin maksimum demək miqdarı 10 milyon Azərbaycan manatıdır. Hər bir namizədin o seçki prosesində o sərf edəcəyi demək o məbləğ 10 milyondan yuxarı ola bilməz. 10 milyona qədər. Yəqin ki, desəm ki, Azərbaycan miqyası üçün 10 milyon kifayət qədər böyük bir rəqəmdir. Burada 5 sərf etməliyik və onun da 250 min manat namizədin özünün şəxsi demək oraya oturduğu məbləğ 250 minə qədərdir. Fiziki şəxslər 3 min, hüquqi şəxslər də 50 min demək miqdarında demək oturtmalıdır və bu da şəffaf getməlidir və heç bir Azərbaycan vətəndaşı olmayan, Azərbaycanda demək o Azərbaycan seçki prosesində iştirak etmək hüququ olmayan mənbədən heç bir demək ora vəsait daxil olmaz. Ayrıla bilməz, xüsusilə də demək xarici vətəndaşlar, xarici hüquqi şəxslər və belə çox ciddi məsələdir. Ona görə də o şəffaf aparılır və oradan həm onun özü demək onun üzündən bağlı mərkəz seçki komissiyasında olaraq proseslərdə 3 dəfə hesabat, rəsmi hesabat verməlidirlər, biz onu yoxluyuruq. Həm də oradan demək xərcləndikcə onlar onu bildirməlidir və hətta mətbuatda dərc etməlidirlər ki, Azərbaycan ictimaiyyəti ondan demək məlumat olsun. Bəli, məlumat olsun.